Salam aziz tələbələr. Bu günləri mikroiqtisadiyyat fənnindən növbəti 12-ci mövzumuza başlayırıq. Mövzu ümumi tarazlılıq nəzəriyyəsi və rifah iqtisadiyyatı adlanır. Mövzunun aşağıdakı plan əsasında öyrənəcək. Planın birinci sualı natamam və ümumi tarazlılıq, ikinci sualı ümumi tarazlılıq və səmərəlilik, üçüncü sualı rifah iqtisadiyyatı, dördüncü sualımız isə ictimai rifah və ədalətlik olacaq. Natamam bazar tarazlığı dedikdə qərarlaşmış vəziyyətin dəyişməsinə daxili stimulları olmayan ayrıca götürülmüş bazarın vəziyyəti başa düşülür. O iqtisadi fəaliyyətin səciyyəsi haqqında məhdud təsəvvür yaradır. Təbiət etibarilə tamamlanmamış olur. Səbəb isə birinci, o bazarlar arasında əks əlaqəni nəzərə almayaraq qarşılıqlı təsiri əks etdirmir. İkincisi isə natamam tarazlıq bazar iştirakçılarının birgə qəbul etdikləri qərarlar çoxluğunu nəzərə almır. Əslində isə belə deyil, bazarlar öz aralarında sırf qarşılıqlı əlaqə və təsirdə olur. Qarşılıqlı təsir əks əlaqə effektini yaradır ki, bunun təsiri ilə bir bazardakı natamam tarazlığın şərtlərinin dəyişməsi digərində tarazlığın pozulmasına gətirib çıxarır. Əks əlaqə effekti yeni tarazlığa istiqamətlənən hərəkət formasında baş verir və yeni tarazlığın yaranmasına səbəb olur. Buna görə də natamam tarazlığın əsasında əldə olunan təhlilin nəticələri dəyişiklərin real mənzərəsini verə bilmir. Qarşılıqlı təsirin və əks əlaqə effektini nəzərə alınması səbəbindən hətta qüsurlu da ola bilir. Bununla əlaqədar olaraq bazarlara məxsus qarşılıqlı təsirin nəzərə alınması ilə onların məzmusunun tarazlıq vəziyyətinə gətirilməsi mexanizminin təhlili zərurəti meydana çıxır. Biz bu təhlili aşağıdakı birinci qrafikdə nəzərdən keçirəcək. Belə ki, bir-birindən asılı olmayan nemətlər, məsələn, çörək, yanacaq, sütçü materiallarına qiymətlər arasındakı asılılığın mahiyyətini başa düşmək üçün bunu etməliyik. Belə ki, yanacaq və sürtçü materialları, buğda, un və çörək müxtəlif nemətlər olsa da, onlar arasında sıx qarşılıqlı əlaqə mövcuddur. Yanacaq sürtçü materiallarının buğdanın istehsalı üçün istehsal resursu olması öz növbəsində ona nəzərən həmin funksiyanın yerinə yetirir. Çörəyin bişirilməsi üçün istehsal amili rolu oynayır. Yuxarıda göstərdiyimiz nemətlərin bazarlar arasında sıx qarşılıqlı əlaqə meydana çıxır. Belə ki, fərz edək ki, bütün bu bazarların natamam tarazlıq vəziyyətində yerləşirlər. Yanacaq sürtçü materiallarının bazarı üçün tarazlıq şərtləri, biz bunu qrafikdə nəzərdən keçirək, Q x0 həcmi və PX0 qiymətidir. Yəni, burada biz qrafikdə görürük, hansı ki, bu yanacaq sürtçü materialları bazarında tarazlığın olduğu haldır. Belə ki, yanacaq sürtçü materiallarına olan tələb əyrisi D x0, sürtçü materiallarının təklifə əyrisi S x0 ilə qeyd etdiyimiz nöqtədə kəsişir. Yəni, Q x0, PX0 nöqtəsində kəsişir və tarazlıq yaranır. Deyək ki, bu bazarda digər bazarlarda da eyni qaydada tarazlıq var. Buna uyğun olaraq SXZ0, DZ0, SY0, DY0, DY0, SY0 ayrı-ayrı bazarlardır. Yəni, buğda bazarı, un bazarı, çörək bazarında da uyğun tarazlıq var.
Təsəvvür eləyək ki, yanacaq sürücü materialları bazarında vəziyyət pisləşib və yanacaq sürücü materiallarının təklifi azalıb. Təklifin azalması SX0-dan SX1-ə əyrisi öz yerini dəyişib. Bu zaman əgər əvvəlki tələb səviyyəsi qalsaydı, qiymət PX1 olardı. Amma biz əvvəlki dərslərimizdən də öyrənmişik ki, təklifin həcmi artanda, azalanda qiymət artır və qiymətin artması isə tələbin azalmasına səbəb olur. Və yeni tələbin səbəbi DX0-dan DX1-ə qədər azalır. Və DX1 ilə SX1, X1, QX2, QX2 və PX2 koordinantında kəsişirlər. Yəni, yeni tarazlıq burada baş verir. Və bu bazarda vəziyyətin pisləşməsi digər bazarlarda da öz təsirini göstərir. Məsələn, buğdanın istehsalı üçün resurs olan yanacaq sürücü materialının qiymətinin artması, buğda istehsalının azalmasına səbəb olur. Çünki istehsal xərcləri artdığı üçün əyri öz yerini SY0-dan SY1-ə dəyişmiş olardı, əgər əvvəlki qiymət qalsaydı. Lakin qiymətin PX2 qiymətinin olması PY2-də də qiymətin o səviyyədə olmasına uyğun gəlir və nəticədə buğda istehsalı QY0-dan QY2-yə qədər azalmış olur. Buğda istehsalının azalması sözsüz ki, un bazarında qiymətin artmasına səbəb olur. Un bazarında qiymətin artması un bazarında təklifin azalmasına səbəb olur. Təklifin azalması isə qiymətin artmasına səbəb oldu. Qiymətin artması isə tələbin azalmasına səbəb olur və bu bazarda da tarazlıq QZ2 PZ2 koordinantında baş verir. Yəni SDZ1 ilə SZ2 əyirləri göstərdiyimiz nöqtədə kəsir. Deməli, bu bazarda tarazlıq bu nöqtədə yaranır. Çörək bazarında da əgər onun qiyməti artırsa sözsüz ki, çörəyin qiyməti də artmalıdır və nəticədə çörəyin təklifi azalmış olur. Çünki onun istehsalının azalması çörək təklifinin azalmasına səbəb olur. Və eyni qayda ilə əvvəlki qrafiklərdə qeyd etdiyimiz qaydada burada da təklifin həcmi SY0-dan SY1-ə dəyişir və digər bazarlarda tarazlıq yarandığı üçün tarazlıq ona uyğun olaraq yeni tarazlıq nöqtəsi S2Y və DY0 0 kəsişməsində yaranır. Yəni Y2Y2 tarazlıq həcminə uyğun gələn PY2 tarazlıq qiymətinin kəsişmə nöqtəsində tarazlıq. Biz bu təhlildən gördük ki, bir bazarda vəziyyətin dəyişməsi digər bazarlara da öz təsirini göstərir. Ümumi tarazlığın təhlili nəinki bazarların qarşılıqlı asılılığına, ha belə onlar arasında əks əlaqə effektinin formasında təzahür edən qarşılıqlı təsirə əsaslanır. Bizim misalda o əsasən aşağıdakılardan ibarətdir. Belə ki, biz bunu qrafikdə gördük. Çörəyin istehlakının ixtisarı çörək bazarında yeni natamam tarazlıq yaradacaq ki, bunu qeyd elədik ki, PY2, QY2 tarazlıq nöqtəsinin kəsişmələrində yaranan tarazlıq nöqtəsində baş verir. Çörək istehlakının ixtisarı çörək bazarında qeyd elədiyi yeni tarazlıq yaradacaq ki, o da tələbin kəmiyyətinin azalmasında, yəni 2
Y2 şu Y0'dan çıkış olacak. Lakin un bazarında bu tələbin değişmesi formasında tezahür edir ki, o da tələb əyrisinin vəziyyətinin öz yerini DZ1 vəziyyətində dəyişməsində əks olunur. Ona olan tələbin ixtisar olunması buğdaya tələbin DY1 səviyyəsinə qədər azalmasına səbəb olur ki, nəticədə əkin sahələri ixtisar edilir. Deməli, yanacaq sürtkü materiallarına olan tələb də DX1-ə qədər azalmış olur. Bu qrafiklərdə göstərilən vəziyyəti təhlil edərkən iki nəzəri fikrə diqqət yetirmək lazımdır. Alfred Marshall, neoklassik istiqamətin banisi Alfred Marshall qeyd edirdi ki, bir bazarda tarazlıq yarananda digər bazarlarda avtomatik tarazlıq yaranır. Amma John Maynard Keynes isə qeyd edir ki, bir bazarda tarazlığın pozulması digər bazarlarda da tarazlığın pozulmasına səbəb olur. Və bu proses uzun müddət davam etdikdən sonra ümumi tarazlıq yaranır ki, ümumi bazar tarazlığı iqtisadi sistemin elə bir vəziyyətidir ki, bütün əmtək qrupları üzrə bazarların tarazlığının eyni zamanda əldə olunması ilə xarakterizə olunur. İqtisadiyyatın bütün subyektləri mövcud resurs məhdudiyyətləri şəraitində öz məqsədli funksiyasını maksimumlaşdırır. Ümumi bazar tarazlığından nail olunması onu bildirir ki, birincisi, bütün əmtək qrupları üzrə tələbin səviyyəsi təklifin səviyyəsinə bərabərdir. İkincisi, hər bir əmtək üzrə tarazlı qiymət və tarazlı həcm hər bir bazarın tələb təklifinin bərabərlik şərtlərinə uyğun gəlir. Üçüncüsü, bütün iqtisadi subyektlər onlar üçün mövcud resurs məhdudiyyətləri şəraitində öz faydalılığını maksimallaşdırır. Dördüncüsü, tarazlılık bütün bazarlarda və bütün subyektlər üçün eyni zamanda əldə olunur. Nəhayət, ümumi tarazlılık uzun müddətli tarazlıqdır. Belə ki, hər cür qısa müddətli tarazlıq keçicidir, natamamdır və onu ümumi tarazlıq adlandırmaq olmaz. Sadə dillə desək, ümumi tarazlıq elə şərtlərlə səciyyələnir ki, bu zaman iqtisadiyyatın bütün bazarları və bölmələrinin balanslılığı, yəni bərabərliyi təmin olunur. Ümumi tarazlıq nəzəriyyəsinin həll etdiyi başsa problem ondan ibarətdir ki, rəqabətli iqtisadi sistem belə bir vəziyyətə görə bir mənalı xarakter daşıyır. Özü də hansısa dərəcədə, hansısa səviyyədə müəyyən olunur və həmin səviyyəyə uyğun iqtisadi fəaliyyət formalaşır. İqtisadi resursların səmərəli bölgüsü təmin olunur. Hər bir subyekt isə iqtisadi məqsədinə çatmağa çalışır və çatır. Yəni, öz faydalılığını, mənfəətini və sairəni maksimallaşdırır. Qiymət mexanizmi şəraitində onun həlli mübadilə və istehsalın səmərəliliyinin təhlili ilə birbaşa əlaqəlidir. Bu zaman nəzərdə tutulur ki, bütün bazarlar rəqabətlidir. İstehsalda bütün mövcud resurslar istifadə olunur. Bütün məhsul istehlakçılar tərəfindən alınır. Yəni, ilin sonuna bazarda artıq məhsul qalmır. Bazarın iştirakçıları qazanclarının maksimallaşdırırlar. Yəni, istehlakçılar özləri üçün zəruri faydanı əldə edir, istehsalçılar isə maksimum mənfəət əldə edə bilir. Səmərəlilik tələbin həcminin, təklifin həcminə bərabər olduğu halda əldə olunur. Mübadilənin səmərəlilik probleminin ümumi tarazlıq nəzəriyyəsində başlıca məsələ hesab etmək olar ki, belə ki, onun həlli
bu iqtisadi fəaliyyətin koordinasiya üsulu kimi bazarın səmərəliliyi məsələsinə cavabdır. Əvvəlcə biz müəyyən etdik ki, iqtisadi səmərəlilik ictimai rifahın yaxud istehlakçı və istehsalçının rifahının maksimallaşmasını təmin edən təkmil rəqabət şəraitində əldə olunur. Təkmil rəqabət şəraitində mövcud olan bazar fəaliyyəti xalis mübadilə iqtisadiyyatı formasında mövcud olur. Xalis mübadilə iqtisadiyyatı iqtisadiyyatın elə bir modelidir ki, burada ümumi tarazlığa doğru fəaliyyət nimətlərin təklifinin təsbit olunmuş həcmləri şəraitində istehlakçılar arasında mübadilə əməliyyatlarının həyata keçirilməsi ilə əlaqədardır. Bu məsələni biz Edvard qutusu adlanan sxemdə nəzərdən keçirə bilərik. Burada nemətlər təsbit olunub, yəni dəyişməzdir həcmi. İki istehlakçı var, A istehlakçısı və B istehlakçısı. Absoq üzərində X nemətinin həcmi göstərilir, ordinat oxu üzərində isə Y nemətinin həcmi göstərilir. Və bu nemətlər bu iki istehlakçı arasında bölünür. A istehlakçısında X nemətinin həcmi XA0, Y nemətinin həcmi isə YA0 həcmindədir. B istehlakçısında isə X nemətinin istehlakı XB0 həcmində, Y nemətinin istehlakı isə YB1 YB0 həcmindədir. Və onların arasındakı tarazlıq bu qutuda görür ki, D nöqtəsində formalaşır. Amma XA istehlakçısı X nemətindən çox istifadə edir, B istehlakçısı isə Y nemətindən. Əks formada isə A istehlakçısı Y nemətindən az istifadə edir, B istehlakçısı isə X nemətindən. Deməli, A istehlakçısı X, Y nemətindən əlavə istehlak etmək üçün X nemətinin həcmini XA0-dan XA1-ə qədər azaltmalıdır ki, YB nemətindən istifadə edə bilsin. Və bu zaman yeni bir tarazlıq nöqtəsi, Y1 nöqtəsində yeni bir tarazlıq nöqtəsi yaranır ki, bu zaman nemətlərin ümumi həcmi değişmir. Amma bu istehlakçılar arasında onların bölgüsü mexanizmi değişir. Belə ki, B istehlakçısı bu zaman XB1 həcmində əlavə məhsul istehlak edir və Y nemətinin həcmini isə YB0-dan YB1-ə qədər azaltmış olur. Və bu zaman yaranan vəziyyət son həd əvəz həd əvəz etmə norması formasında mövcud olur. Məsələn, A istehlakçısı üçün əvəz etmənin son həd norması MRS MRS hərfləri ilə ifadə olunur və burada diqqət yetirsək ki, görür ki, MRSA, yəni A istehlakçısının XY nemətindən son əvəz etmə norması B istehlakçısının XY nemətindən son həd əvəz etmə normasına bərabər olmalıdır. Nemətlərin belə bölgüsünə U A1, yəni faydalı A istehlakçısının faydalılıq həddi və B istehlakçısının faydalılıq həddi istehlakçıların fərqsizlik əyirlərinin toxunma nöqtəsində nail olunur ki, biz bunu yuxarıda qrafikdə gördük. Bu isə Y1 kəsişmə nöqtəsidir, toxunma nöqtəsidir. Və bu araşdırmadan belə bir nəticəyə gəlir ki, bir istehlakçının, bir fərdin, bir iqtisadi agentin vəziyyətinin yaxşılaşdırılması o halda mümkün olur ki, digərinin vəziyyəti
buna uygun olarak pisleşmiş olsun. Yani biz iktisat ilmini öğrenende de ilçe abadan kaydetmiştik ki cemiyetin telabatı hüdutsuz ama hemen telabatların ödenilmesi için mevcut olan resimler ise mehduttur. Ve bu mehdudiyet şeraitinde mevcut üstünlükler zamanı mübadelenin her iki iştirakçısı maksimum mümkün rifah için çalışırlar. Ve bu zaman onlardan biri diğerine bu veya diğer formada güzeşte yetmelidir. Bu zaman onlardan hiçbiri için diğerinin vaziyetini pisleştirmeden öz vaziyetini yaxşılaştırmak mümkün olmur. Buradan belə bir nəticə çıxır ki, bizim yuxarıda qeyd etdiyimiz, Ezra kutusunda qeyd etdiyimiz Y1 nöqtəsinə uyğun olan nimətlər bölgüsü səmərəlidir. Belə ki, onların bölgüsünün digər daha yaxşı variantı mövcud deyil. Bu cür bölgünü Pareto səmərəli bölgü adlandırırlar. Pareto səmərəli nimətlər bölgüsü elə bölgüdür ki, bu zaman digərinin rifahının aşağı salmadan kiminsə rifahını yüksəltməyə imkan verən nimətlərin yenidən bölgüsü üsulları mövcud olmur. Və bu aşağıdakı düstur formasında mövcud olur. MRS, yəni əvəzetmənin son əvəzetmə norması, az istehlakçısı üçün olan son əvəzetmə norması bərabər olmalıdır. B istehlakçısının son əvəzetmə normasına və ya MU son hədd faydalılığı A istehlakçısı üçün X nemətinin son hədd faydalılığı bölünsün A istehlakçısı üçün Y nemətinin son hədd faydalılığına o da bərabər olmalıdır. B istehlakçısının X nemətinin son hədd faydalılığı bölünsün B istehlakçısının Y nemətinin son hədd faydalılığına. Deməli bu bərabərlik Pareto səmərəli tələbinə cavab verir və maksimal bölgünü təmin edir və bu zaman başqa bölgü üsulu mövcud olmur. Nemətlərin Pareto səmərəli bölgüsünə nail olunması onu bildirir ki, mübadilədən gələn bütün mümkün faydalar tükənmişdir və mübadilənin iştirakçılarının rifahını yüksəltmək üçün hər hansı bir üsul mövcud deyil. Belə ki, nemətlərin səmərəli bölgüsünün əldə olunması mübadilənin bilavasitə nəticəsi olduğu üçün ona mübadilə üsulu olaraq bazarın səmərəliliyinin dəlili, sübutu kimi baxılmalıdır. İstehsalın səmərəliliyi elə həmin Ezort kutusunun köməkliyi ilə də təhlil olunur. Fərq ondadır ki, əgər birinci halda nemətlərin səmərəliliyindən söhbət gedirsə, indi məhdud resursların yuxarıda göstərilən X və Y nemətlərinin istehsalı üçün kapital və əməyin bölgüsünün səmərəliliyindən bəhs olunur. Bizim qarşımızda duran problemin mahiyyəti ondan ibarətdir ki, göstərilən nemətlərin buraxılışı üçün amillərin səmərəli tətbiqinin təmin olunacağı amillər kombinasiyası müəyyən edilsin. Ezot qutusunun uzunu və eni istehsal resurslarının verilmiş həcmlərinə uyğun gəlir. Və biz burada Ezot qutusunda hansı ki istehsal baxımından diqqət yetirsək, bu müqavilə əyrisidir. Və müqavilə əyrisinin üzərində deməli Y qrupunda kapital həcmi göstərilir, kapital göstərilir, kapital həcmi Y apsis qrupunda isə əməyin həcmi göstərilir və müxtəlif nisbətləri müəyyən olunur. A, B, C nöqtələrində tarazlığın təmin olunması göstərilir. Bizim misalda bu tarazlıq nöqtəsi Pareto səmərəli resurslar bölgüsündə
MRTS yani teknoloji avazetmenin son had seviyesi beraberdir PL yani emeğin kıymeti bulunsun kapitalın kıymeti. İstehsal müqavilələri əyrisi nəzərdən keçirilən nemətlərin istehsal sahələri arasında resursların bölgüsünün texniki cəhətdən bütün səmərəli kombinasiyasını göstərir. İstehsal müqavilələri əyrisində yerləşən resurslar bölgüsündə istənilən biri üçün elə yenidən bölgünü tapmaq mümkün deyildir ki, bu zaman digərinin buraxılışını ixtisar etmədən hansısa bir nemətin buraxılışını artırmaq mümkün olsun. Texnoloji cəhətdən resursların səmərəli bölgüsü bütün nöqtələrdə biz qutuda qeyd elədik A, B, C nöqtələrində əldə olunur ki, burada hər iki istehsal üçün istehsal amillərinin son texnoloji əvəzetmə normalarının bərabərliyi yerinə yetirilir. Yaxud MRTSX neməti üçün texnoloji əvəzetmənin son həd norması bərabərdir. Y nemətinin texnoloji əvəzetməsinin son həd normasına. Və son həd texnoloji əvəzetmənin son həd norması isə bərabərdir. MPL, yəni əməyin son həd məhsuldarlığı bölünsün. MPK, kapitalın son həd məhsuldarlığına. İstehsal bölmələri arasında resursların optimal bölgüsü bütün nöqtələrdə təmin olunacaq. Bu da hər iki nemətin istehsal sahələrində istehsal amillərinin son həd fiziki məhsullarının nisbəti ilə eyni olur. Hansı ki əməyin X neməti üzrə son həd məhsuldarlığı bölünsün əməyin Y neməti üzrə son həd məhsuldarlığı o da bərabərdir. Kapitalın X neməti üzrə son həd məhsuldarlığı bölünsün kapitalın Y neməti üzrə son həd məhsuldarlığına. Son həd transformasiya norması deyilən bir göstəricidən də istifadə olunur. Bu MRT XY bərabərdir MCY bölünsün MCX. Yəni son həd Y nemətinin son həd xərcləri bölünsün X nemətinin son həd xərclərinə. Son həd transformasiya norması buraxılışı ixtisar edilməli olan digər nemətlər vahidində ifadə olunan bir nemətin istehsal artımının alternativ dəyər göstəricisidir. Bu onu bildirir ki, resursların istehlak predmetləri istehsalı sahəsinə yenidən bölgüsü, yəni A nöqtəsindən B nöqtəsinə keçir isə son həd transformasiya norması artacaqdır. Buna əyrinin maliyyinin artması dəlalət. Bu deməkdir ki, bu nemətin hər bir əlavə vahidi iqtisadiyyata daha baha başa gələcək. Rifah iqtisadiyyatı dedikdə elə bir təsərrüfat sistemi nəzərdə tutulur ki, o cəmiyyətin rifahının maksimallaşmasını təmin edən resurslar bölgüsünə avtomatik gətirib çıxaran mexanizmə əsaslanır. Rifah iqtisadiyyatına fəaliyyətin koordinasiyasının bazar üsulu əsasında fəaliyyət göstərən sistem kimi baxmaq olar. Bazar iqtisadiyyatının səmərəliliyi haqqında tezis öz ifadəsini fəaliyyətin koordinasiyasının bazar üsulunun rifah iqtisadiyyatı kimi əsaslandırılan iki teoremində tapır. Birinci rifah teoremi onu ifadə edir ki, rəqabətli bazar mexanizmi mübadilədən əldə olunan bütün qazancları işlədib qurtaran tarazlığın qərarlaşmasına gətirib çıxarır. Bunun nəticəsində əldə olunmuş tarazlı bölgü
Pareto semereli olacaktır. Yani bu demektir ki, istehsal olunan bütün məhsullar istehlakçılar tarafından tamamıyla istehlak olunur. Yani tələb təklifə beraber olur. Sadə formada desək ki, rəqabətli bazar həmişə səmərəli bölgünü təmin edir. İstənilən rəqabətli tarazlıq isə Pareto səmərəli olur. Amma burada bir cəhət var ki, diqqət yetirməli cəhət, bazar nimətləri səmərəli bölgüsünü təmin edir. Amma onun ədalətli bölgüsünə təminat vermir. Və bazarın rəqabətli olması səmərəliliyi təmin edə bilər. Lakin bölgünün ədalətliliyini təmin etmək qüdrətində deyildir. İkinci teorem, rifah teoremi ona diqqət yetirir ki, hər bir Pareto səmərəli bölgü yalnız nimətlərin elə qiymətləri məcmusu zamanı yekun rəqabətli tarazlıq ola bilər ki, istehlakçıların optimal, yəni əlverişli seçim nöqtələrinin birləşdirilməsini təmin etsin. Bu isə qabarıq fərqsizlik əyrlərinin olması şəraitində mümkündür. Bununla əlaqədar iki mühüm nəticə çıxarmaq olar. Birincisi, bölgü səmərəliliyinin əldə olunması və bölgünün nəticəsinin özü müxtəlif problemlərdir. Bu, bazar qiymətinin ikili təbiətinin təzahür edir ki, o da eyni zamanda nimətlərin nisbi nadirliyini əks etdirərək allokativ, yəni resursların səmərəli bölgüsü və bu nimətlərin alış həcmlərinin müəyyənləşdirilməklə distributiv, yəni bölüşdürücü funksiyanı yerinə yetirir. İkinci nəticə ona münəccər olur ki, bazar mexanizmi səmərəli bölgünü müdafiə etməyə qadirdir. Amma hər cür bölgünün ədalətlik meyyarlarını nəzərə almır. Bu nimətlərin daha səmərəli bölgüsü məqsədi ilə onların bölgüsü prosesinə müdaxilə olunması imkanları üçün əsasdır. İctimai rifah və ədalətlik dedikdə ictimai nimətlərin bölgüsünün sosial ədalətliyi haqqında məsələnin qoyuluşu zamanı müəyyənici məqam bölgünün səmərəliliyini təmin etmək və hətta mümkün maksimum faydalılığı əldə etmək deyilir. Məsələ ondan ibarətdir ki, birincisi, ictimai üstünlüklərin uyğunsuzluğunu istisna etmək olmaz. İkincisi isə, istənilən halda ictimai rifah funksiyası cəmiyyətin ədalətlik haqqındakı təsəvvürləri ilə getdikcə qovuşacaqdır. Aydın olur ki, hər halda nemətlərin bölgüsünün sosial ədalətliyi haqqındakı məsələnin həlli zamanı müəyyənici məqam ədalətliyin meyyarları barədə olan təsəvvürdür. Bölgüdəki ədalətliyi müəyyən edərkən müxtəlif meyyarların tətbiqi onun haqqında müxtəlif təsəvvürlər yarada bilir. Bölgünün nəticələri də müxtəlif olur. Ədalətliyin egalitar, yəni bərabər bölgü şərhi nemətlərin bərabər bölgüsünə əsaslanır. Bu zaman cəmiyyətin bütün üzvləri nemətləri bərabər qaydada alır. Bölgüyə budur yanaşma istənilən əmək differensiasiyasına, yəni bərabərsizliyini istisna edir. İdeya müəllifi John Rawlinson'un adı ilə adlandırılan ədalətliyin Rawlinson şərhi nemətlərin elə bölgüsünü ədalətli hesab edir ki, bu zaman cəmiyyətin nisbətən daha az təmin olunmuş üzvlərinin rifahı maksimallaşdırılır. Bu yanaşmada əmlak bərabərsizliyinə stimul kimi baxılır və ona o dərəcədə yer verilir ki, kasıb təbəqələrin rifahının artmasına səbəb ola bilsin. Ədalətliyin yeni bir şərh forması utilitar bölgüdür ki, ictimai rifah funksiyası üçün səciyyəvi olan asıllıqları əks etdirərək cəmiyyətin bütün üzvlərinin məcmu rifahının maksimallaşmasını təmin edən hər cür bölgünü ədalətli hesab edirəm.
Nihayet ədalətliyin bazar şəhəri ona istinad edir ki, ədalətlik bazar tərəfindən yaradılır və hər cür tarazlı bölgü ədalətlidir. Əlbəttə bu halda nemətlərin bölgüsündə ən dərin bərabərsizlik mümkündür. Çünki bazar təsərrüfatı nemətlərin bölgüsünün ədalətliliyinə təminat verə bilmir və heç vaxt da bunu verə bilməyəcək. İqtisadiyyat o vaxt səmərəli hesab olunur ki, məcmu tələblə məcmu təklif bir-birinə bərabər olsun. Lakin bazar iqtisadiyyatı şəraitində biz bunu müşahidə edə bilmirik. Çünki bu rəqabətli bazarda bu təmin oluna bilər. Müasir dövrdə isə bazarların biz əvvəllər öyrəndiyimiz kimi rəqabətli forması yox, insarçı rəqabət, oliqopolis və xalis insar bazarı formasında mövcuddur ki, bu cür bazar təşkili ədalətli bölgəyə təminat verə bilmir. Ona görə də hal-hazırki dövrdə biz Forbes jurnalındakı milyarderlər siyahısına diqqət yetirsək və cəmiyyətdəki digər eş tərəfdə dayanan yoxsulların səviyyəsinə müqayisə etsək, çox böyük fərqi müşahidə edirik. Bu da bazarın bizim cəmiyyətə bəxş etdiyi töhfədir. Bugünlük bu qədər, növbəti dərsimizə qədər.